Son dəqiqə. Deputat Fazil Mustafaev evinin qarşısında güllələndi. Məlumata keçməmişdən öncə kanala abunə olub videonu bəyənməyi unutmayın. Milli məclisin deputatı Fazil Mustafa Bakıda yaşadığı evin qarşısında güllələnib. Müsavat.com xəbər verir ki, Zavrat qəsəbəsində yerləşən evin qarşısında silahlı hücuma məruz qalan millət vəkilinə avtomat silahdan çoxsaylı atəş açılıb. Fazil Mustafa 2 güllə yarası alıb, çiyin nahiyəsindən və ayağından yaralanan millət vəkilinə hazırda öz evində həkim müdaxilə edir. Polis hadisə yerindədir.